Это Ваня война. Война! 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 Məşhur Rus sənətçisi, kinorejissor və aktyor Nikita Mixalkov martın 31-də Bakıya gəlir. Eyni zamanda Rusiya Kinematografçılar Birliyinin sədri və Rusiya Mədəniyyət Fondunun prezidenti olan ünlü sənətçi elə gəldiyi gün Nizami Kino Mərkəzində gənc kino xadimləri ilə görüşüb. Gənclərlə görüşdə Nikita Mixalkov öz adını daşıyan və Rusiyada gerçəkləşdirilən Yay Kino Akademiyasından söz açıb. Rusiyada Mixalkov Yay Film Akademiyası təşkil edilir. Bu təlimlərə şagird və tələbələr deyil, artıq kino çəkmək təcrübəsi olan kinorejissorlara qatılır. Bu akademiyanın təşkili bizə çox saylı gənc istedadlarla tanışlıq imkanı yaradır. Bu tanışlıq Rusiya kimi böyük ölkədə sizə asan gəlməsin. Belə akademiyalar təşkil etməklə Uralda, Sibirdə yaşayan istedadlı gəncləri tanıya bilmişik. Onlar filmlər çəkir və bizə göndərirlər. Mixalkov Bakıya qısa müddətdə gəldiyini bildirib. Bununla belə məşhur sənətçi Azərbaycandakı həmkarları ilə təlimləri davam etdirəcəyini də vurğulayıb. Nikita Mixalkov dünyanın Cannes, Venesiya kimi nüfuzlu kino festivallarının qalibi olub. Nikita Mixalkov. O, ssenarisini Rüstəm İbrahimboyevın yazdığı Səhranın Bəyaz Günəşi filminə görə Oscar mükafatına da layiq görülüb. Dərogov pobedi. Vəriyyat! Vəriyyat! Qoqa!